Haber verdiğimiz kimi, öten gün Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşlərindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. BİQAS haber verir ki, Müdafiə Nazirliyinin yaydığı məlumata görə döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Mahmudov Rəşad, Rəşid oğlu da şəhid olub. Hatırladaq ki, Ermənistan tərəfinin ötən günkü təxribatı nəticəsində 3 nəfər Çavuş Sadıqov Vüqar Lətifoğlu, baş əsgər Məmmədov Elşad Dönməzoğlu və əsgər Daşdəmirov Xəyyam Məhəmmədoğlu da şəhid olub. Allah rəhmət eləsin.